Hərbi xidmətə 1995-ci ildə çağırılmışdı. Bir çox döyüşlərdə, atışmalarda iştirak etmişim. 97-ci ildə son atışmada ermənilər tərəfindən atılan güllə ayağıma dəydi. Mən bir əskərəm. Bilirəm ki, əskər vətəni uğrunda hər an döyüşə hazır olmalıdır. Ayağımı itirsəm də, mübarizəmi, döyüş istəyimi heç vaxt itirməmişəm. Əgər nə vaxtsa mən o ümidlərimi itirmiş olsaydım, o zaman özümü qüsurlu hesab edərdim. Əlillik qüsur deyil, o yaşamaq və mübarizə aparmaq üçün məhdudiyyət ola bilməz.